Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bundan öncəki videolarımızda masterclassın başlayacağı haqqında məlumat vermişdim. Fikrimizdə əyani tutmuşduq, əyani başlamaq istəyirdim masterclassa. Amma çox saylı zənglər və mesajlar gəldi ki, online istəyirik, yol uzaqdır, gəlib getmək alınmır. Ona görə hər kəsin qoşula bilməsi üçün Zoom proqramı vasitəsilə dərslərimiz online olacaq. İnşallah iyulun 5-indən başlamaq istəyirik. Yenə də ətraflı məlumat üçün göstərdiyimiz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daha dəqiq zamanını yazmaq üçün. Onu da qeyd edeyim ki, inşallah masterclassda istifadə olunacaq materialları. Çox vaxt izləyicilər deyir ki, biz yerin bilmirik. Düzdür, mən hər dəfə qeyd edirəm, sədərəkdən tapıram. Amma yenə də izləyicilər soruşur ki, biz necə əldə eləyəcəyik? Bəzən gedə bilmirlər, getsələr də tapmaq çətin olur. Ona görə də istəyirəm ki, material da kurs tərəfindən təşkil olunsun. Yəni, ilkin ödəmə vasitəsilə dəqiq tələbələrin sayı məlum olandan sonra hər tələbə üçün material paketi hazırlansın ki, kurs boyu, yəni proqramda hansı dərslər keçiriləcəksə, o dərslər üçün lazım olan bütün ləvazimatlar kurs tərəfindən təşkil olunsun. Yəni sizin üçün topdan satış qiymətli olacaq təbii ki, amma tapmaq sizin üçün ilk dəfədən çətindir. Daha sonra özünüz də axtarıb tapa bilərsiniz, gedib ala bilərsiniz. İlk olaraq başlamaq üçün istəyirik ki, material da kurs tərəfindən təyin olunsun. Təbii ki, materialı bizdən almağınız vacib deyil. Əgər tanış dükan, mağaza varsa, yaxud da özünüz gedib sədərəkdən əldə eləyə biləcəksinizsə, lap yaxşı. Yəni, yoxdursa, mən dərsin, yəni, belə deyim, sırf dərsin daha keyfiyyətli olması üçün təklif eləyirəm ki, material bizdən də götürə bilərsiniz. Əsas odur ki, mən işləyən vaxtı siz də mənlə bir yerdə işləyə biləsiniz ki, dərsin daha keyfiyyəti olsun. Masterclasslarımızda iştirak eləmək istəyirsinizsə, yaxud da sadəcə sizi maraqlandıran suallara cavab tapmaq istəyirsinizsə, buyurub nömrəmizə yaza bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə dək.